Texas ştatında kilisədə silahlı insident baş verib. Houston şəhərindəki kilisələrdən birində qadın ziyarətçilərə atəş açıb. Nəticədə 5 yaşlı oğlan və 57 yaşlı kişi yaralanıb. Uşağın vəziyyəti ağır qiymətləndirilir. Hadisəni törədən qadın zərərsizləşdirilib. Qadının 30-35 yaş arası olduğu və insident zamanı azyaşlı uşağın əlindən tutduğu müəyyən edilib. Faktla bağlı araşdırmalar davam edir.